Allah bütün əskərlərimizi sağ salamat evinə çatdırsın. Canlı yandı bir kişi sözlə. Bu gün kəndimizin igid qəhrəman oğlu. Ədazil. Ədazil Mirzəyev. İnşallah reklam eləyəcək. Yaxın günlərdə, yaxın zamanlarda elimiz, obamız öz yurduna, öz yuvasına, doğma Laçınımıza, doğma Ərdəşəvi kəndinə qayıdacaq. Bu əskərlərimiz sayılır. Amin. Allah şəhidlərimizə rəhmət. Əsgərlərimizə can sağlığı versin. Amin, amin. Ali baş komandarımıza can sağlığı versin. Sağ ol, sağ ol. Yaşasın sağ ol. Azərbaycan əsgəri, yaşasın ol, Azərbaycan sağ ol, ordusu. Sağ ol. Yaşasın Ali baş komandan. Qarabağ Azərbaycandır. Eşq olsun. Allah şükür. Bugün əsgərimizdən biri, kəndimizin əsgərlərdən biri. Ədazil Mirzəyev sağ salamat gəldi çıxdı. Hətta deyim ki, Ədazil yaralanmışdı. Və yarası sağalmaya sağalmaya yenidən də cəbhə bölgəsinə getmişdi. Allah əskərlərimizi qorusun. Şəhidlərimizə rəhmət eləsin. Yaralılara can sağlığı versin. Qarabağ Azərbaycandır.